Haber bələdçisi YouTube kanalının hər birinizi salamlayıram. Zəhmət olmasa hər kəs videonu bəyənsin. Xalq artisti Aygün Kazımovanın 1,4 milyondan çox izləyicisi olan səhifəsi oğurlanıb. Xəbər bələdçisi Axşamazda istinadən bildirir ki, səhifə ələ keçirildikdən sonra Pop Divanın 1551 paylaşımı səhifədən silinib. Bugün isə profildə müxtəlif mövzuda videolar paylaşılmağa başlanılıb. Diqqət çəkən məqamlardan biri isə səhifəni ələ keçirənlərin təhdid yayımlamaları olub. Belə ki, paylaşımda növbəti hədəf sosial şəbəkə fenomeni Bayram Nurlu adı ilə tanınan Bayram Əli Musayev olduğu paylanılıb və bunun üçün yanə verinə sözləri yazılıb. Qeyd edək ki, son bir neçə gündə idmançı Pərviz Abdullayev, aparıcılar Ceyhun Əli və Ranar Musayev, müğənni İradə İbrahimovanın səhifəsi oğurlanıb. İradə və Ranar profilini geri qaytara bilib. Burada haker bizi eşidirsən demək istəyirəm ki, Aygün Kazımovanın səhifəsini qaytar, amma Bayram Nurlunun səhifəsini oğurla, onda sənə deyərəm halaldır, sənə haker qaqaşı.